Bugün Rusya biraz neytral mövqe tutmaq və hətta bəzən məsələn erməni saytlarında baxsaq görərək ki, onlar Rusiyanı Azərbaycan mövqeyi sərgiləməkdə Bəli. günahlandırırlar. Məsələ burasında da əslində Rusiya Azərbaycana kömək etmək yox, Azərbaycanın tərəfini saxlamaq yox və yaxud neytral statusunu saxlamaq yox, sadəcə olaraq xarici aktyorların onun nüfuz bölgəsinə gəlməsindən narahatdır və onu Bəli. qeyzləndirir. Və Bəli. onları da gətirən kimdir? Ermənistan. Və Ermənistanın Fransızları, Amerikanları, digər müxtəlif erməni lobbisinin təsirində olan adamları, şəxsləri, təşkilatları gətirib orada siyasi tokşu yaratması Rusiyanı narahat edir və bu Rusiya özünə qarşı bunu həqarət hesab edir. Buna görə belə deyək ki, onun da bu davranışı Ermənistanı cəzalandırmaq kimi bir anlamdır. İkinci bir tərəfdən isə Rusiya artıq Azərbaycanın qətiyyətini də görüb. Azərbaycanın bir addım geri çəkilməyəcəyini də görüb və bütün bu yeni doğan reallığı belə demək olar ki, Rusiya qəbul edir. Amma hal-hazırda indiki zamanda Rusiyanın Qarabağdan çəkilməsi onun zəifliyi kimi anlaşılır deyə özünün beynəlxalq nüfuzuna bu vəziyyətdə təsir göstərə bilər deyə oradan çəkilmək istəmir. Amma sonunda Rusiya da təbii ki, Qarabağdan gedəcək və Azərbaycan Prezident İlham Əliyevin dediyi kimi 23 apreldə artıq ərazi bütövlüyünü Laçında keçid məntəqəsi Təmin edir. qurmaqla bərpa edib bizim ərazi bütövlüyümüz tam təmin olunub, sərhədlərimizə nəzarət edirik. Orada qalan bir ovuc o separatçıların da öhdəsindən gələ biləcək.